də ən çox tanınmış görkəmli xadimlərdən biridir ki, bu bizim dərsimizlə də əlaqəli olaraq informatika bugünkü gündə gəlirsə informatika keçir biliriksə, bunların səhvkarı olan elm xadimlərdən biri də Lütfizadədir ki, Lütfizadənin bu il 100 illiyinə həsr olunaraq belə bir dərsi təqdim edirəm sizə. Deməli, elm xadimi olan Lütfizadə, biz demişdik ki, neçənci ildə, 1922-ci ildə, fevral ayının 4-də Bakı şəhərində bəli anadan olmuşdu. Sonradan Səhvs təhsilini Azərbaycanda müəyyən orta təhsili bitirib, müəyyən qədərini Azərbaycanda oxuyub, digər evlərini isə xarici ölkələrimizə köçərək, Tehrana köçərək, orada davam etdirmişdi təhsilini. Hardasa 1959-cu illərdə isə ABŞ Universiteti bitirərək elm dərəcə almışdı, bir doktorantlıq dərəcəsi, magistr dərəcəsini alaraq elm xadimi seçilmişdir. Belə ki, bu həmin oxuduğu dönəmlərə uyğun olaraq 5 fundamental elmi nəzəriyyə təklif etmişdir ki, bunlardan biri süni intellektdir. Digər bax, bugünkü gündə kompüter elmləri keçir, kompüter şəbəkələri, internet şəbəkəsi bu elmi nəzəriyyələri qoymuşdur ortaya. Ən önəmlisi də qeyri-səs çoxluqları. Məsələn, desək ki, burada da aydın olur ki, qeyri-səs məntiq nəzəriyyəsinin banisi olmuşdur. Şəbəkə ilə, kompüter ilə, internetlə işləyən nə kimi texnologiyalar varsa, hamısının kökü o qeyri-səs məntiqi əsaslanır ki, bugünkü gündə biz hər hansı bir yerə müraciət edəndə də internet şəbəkə, adi Google bilirsiniz, Google-a ki daxil olursunuz, o şəbəkənin belə yaradıcısı, banisi demək olar ki, Lütfizadədən gəlib keçmişdir ki, yəni onun da burada əməyi böyük olmuşdur. Desək ki, onun həyat vəricini dedik, yenə dedik ki, qeyri-səs məntiq çoxluqları bugünkü gündə dövrümüzə kimi gəlib tanınmışdır. Lütfizadənin bu il sadəcə 100 illik olduğuna görə inşallah gələcək dövrlərimizə də tanınaraq, onun uyduğu, verdiyi töhfələrdən biz yararlanaraq, bugünkü gündə də gələcək dövrlərimizə də inkişaf edərək, yenə də biz onun uyduğu bu elmə əsaslanaraq, yeni-yeni şeylərlə yaradaraq, gənc nəsil olaraq sizlər də gələcəkdə inşallah inkişaf edərək nələrsə ortaya qoyacaqsınız ki, inşallah o ümidlə qoyaraq. Deməli, baxın, Lütfizadənin biz yaradıcılığını belə bir təsvirlə sizə göstərmək istəyərdim ki, bax, belə bir rəsim çəkilir, bunu çox gözəl layihə üzərində təqdim edirlər. Deməli, bu da Lütfizadənin bir şəkildə deyim olar ki, bütün həyatında, bütün hər bir şey, hətta gələcək nəsillərə belə yansınacaq bir təsvirdə təsəvvür edirlər bunu. Deməli, baxın, bu şəkildə diqqətlə baxası olsaq, görəcəksiniz ki, Lütfizadənin şəklində deyim olar ki, bunun hər şəklində bir mənası var. Bunu deyirsəniz ki, bu məna nəyə daşıyır? Bunun feyni məntiqi olduğuna görə, qeyri-səs gələcək dəstəklərinizə keçənə qeyri-səs məntiqi nəzəriyyəsi. Yəni, o elə bir şeydir ki, yəni kodlaşdırma, bax, bugünkü günümüzdə deyilir ki, musiqinin səs kodlaşdırılması, məntiq kodlaşdırılması ki, yazılır. Bax, bunun həyatında demək olar ki, bütün hər bir şeyin yaradısı bu kodlaşdırma əsasında təqdim olunmuşdur. Bax, Lütfizadənin bu nar dənədir, nar şəkli ki, var ha, bu nə deməkdir? Yəni, onun bütün bir beyni, nar dənəciyi deyilir, nara baxanda bir dənə, bir vahid kimi narı görür. Amma açanda içində 1000 dənə dənəcikləri çıxır. Hər bir dənəcikdən nədir? Bir məna bağdaşır. Onun beynini təsəvvür edilir ki, nar dənəcikləri kimi. At bir bütöv beyin görsünə və içində ama 1000 dənə dənəcik kimi elmlər, yəni kəşf olunubdur. Bu nəyi göstərir? Göy üzərində, yəni ki, fizika, kimyəvi elementlər olsun, kosmoslar olsun. Yəni, hər bir şeyin mənası, yəni bu insanın təfəkküründə olubdur bu şeylər. Məsələn, burada kök ağac şəkli var ki, bu nəyə göstərir? Bu ağac şəkli nədir? Bunun kök budaq kimi şaxələnərək elmi olaraq bütün hər bir yerə yayılmasını icad etmişdir. Bax, görürsünüz, burada fikir versin, musiqi elementləri var, kimyəvi, fiziki elementlər var ki, burada çəkilibdir hər biri. Bunların isə hər bir mənası odur ki, yəni bu fizikada, kimyədə, musiqidə hər bir şeyin kodlaşdırılması demək olar ki, banisi olaraq bu elm xadimi, yəni ortaya çıxartmışdır. Bu cür, yəni görsənməyən tərəflər qeyri-müəyyənlik ki deyir ya, qeyri-müəyyən nə deyil mi? Bir müəyyən, bir də qeyri-müəyyən. Yəni qeyri-müəyyən olan hər bir şey bu aşkar edib ortaya çıxartmışdır. Bugünkü gündəmizdə istifadə edilmiş. Və şəkildə belə fırlayası olsa, burada ağac şəkli gəlir. Ağac şəklində nə deyil? Bunun yəni yerin altında olan bir enerjidir ki, bu ağac inkişaf edərək olsa və kökündə belə bunun elm dayanır. Yəni onu ifadə edən bir şeydir. Bax, görəcəksiniz ki, şəkildə görürsünüz burada nələrdir? Kimyəvi, fiziki elementlərdir ki, bunlar da bugünkü gündə torpağın altında olan, belə deyək də, əsaslı olan bir şeylərdir ki, bunların hər birini, yəni qeyri-müəyyən, dəsinə qalanda torpağın altında olan görsənirmi? Yox, bizə qeyri-müəyyən olan bir şey. Amma bu hər bir şeyi ortaya qoymuş elm nəzəriyyəsi kəşf eləmişdir. Bax, sonra şəkli belə fırladıqda isə görəcəksiniz ki,
insanların mənaları var ki, baxın, biz körpə uşaqdan ta ki yaşlı insana kimi, yəni insan yeni doğulduğu gündən qəbrə qədər elmlə məşğul, əziyyət çəkib bəhrəsini görməlidir. Yəni, heç bir şey, yəni hər bir şey deməyək də ki, havayı gələn. İnsan əziyyət çəkərsə, əlbəttə ki, onun da bəhrəsini görər. Yəni, bunu bizə şamil olan bir şeydir ki, buradan da yenə də həmin o şəkil təsəvvüründədir. Həmçinin rənglər olaraq da bayrağımızı da ifşa edir ki, göy, qırmızı, yaşlı rənglər, qıl, ay, para şəkli kimi. Yəni bayrağımızın belə simvolik olaraq orada bir ifadəsi var ki, sırf Azərbaycanın elm xadimi olaraq Qutbizadə yəni bu cür elmi ortaya qoymuşdur. Yəni bugünkü gündə biz bunu tanımalı, tanıtmalıyıq həmçinin ki, və ondan belə örnək götürməliyik ki, əgər məsələn elə bir elm xadimlərimiz varsa, biz də onların yetişdirmələr, gənc nəsil, onlar da bizim kimi böyüyərək, inkişaf edərək, özləri üzərində çalışaraq gəlib bugünkü gündə tanınırlar. Yəni, hər bir şey yəni, onu göstərir ki, əziyyət çəkərsə, yəni, çalışarsa bəhrəsini də görərik. Aydın olunmur ki, Lütfizadə kim olub, necə olubdur. Məsələn, Lütfizadə haqqında nələr var idi ki, məsələn, ən çox sevdiyi hədiyələri olub, ən çox onun sevdiyi yeməklər olub ki, yəni, ən çox sevdiyi kitablar hansılar olub. O, daha çox elmi kitablara, məntiqi kitablara daha çox üstünlük verirdi. Məsələn, Lütfizadə haqqında desək ki, onu hədiyə olaraq verirdi. Heç kimdən hədiyə götürməzdi, çox sadə bir insan olub. Amma hədiyə verməyə daha çox sevilmiş. Məsələn, şəxsi həyatından desək, həyatından, xəsiyyətindən desək. Yəni, heç kim, yəni çox sadə insan, hər bir kəsə yardım göstərən bir insan olub. Daha çox, dediyim kimi, ən çox məntiqi nəzəriyyələr, kompüteri, informasiya inkişaf edir, tanınmışdır ki, sonradan ona xatirə olaraq da ABŞ-da məsələn təhsil aldıqdan sonra informasiya texnologiyaları, kommunikasiya adında universitet də yaradılıbdır Lütfizadə adına ki, tanıq o hal-hazırda da Kəmən Universiteti Lütfizadənin adı altında olan bir universitetimizdir. Digər sərgilərdən də göstərə bilərik ki, onun medalları da olub, bizim prezidentimizdən də görüş təqdim olunub, digər konferanslarda olan mükafatlarla belə almışdır. Yəni, tanınır. Bütün tək Azərbaycanda deyil, bütün dünyada yəni, tanınır Lütfizadə. Yəni, hətta bu yaxınlarda onun yüzilliyinə həsr olunaraq bilmirəm fikir vermişdir. Yox, internetdə Google-da onun başlıq olaraq şəklinin, Google-un o hərfləri ki var. Həmin o hərfin Lütfizadənin Turner Robert'ın o şəklini qoymuşlar ki, biz internet saytdan daxil olanda hətta biz onu görürdük ki, yəni, onu tanıtmaq üçün, yəni bu görünün hara kimi gedib inkişaf edib ki, Google şirkəti belə onun tanınması üçün, yəni bütün Azərbaycan dünya üzrə tanınan bir axtarış saytıdır Google. Yəni orada belə Lütfizadənin tanıtmaq üçün bir şəkil olaraq yad olmuşdur, yəni yüzilliyinə həsr olunaraq. Əgər bu yüzilliyində belədirsə, inşallah gələcək dövrlərdə də hətta onun əməyi keçən yerdir gündə də gələcək dövrlərdə də yəni, daha çox əhəmiyyət və əmək sərf edəcək. Və belə ki, 2017-ci ildə 96 yaşında demək olar ki, vəfat etmişdir. Düzdür, vəfat edərək ABŞ-da vəfat edirdi, lakin özünün nəsiyyəti var imiş ki, mən dəfn olunan zaman mən Azərbaycanda dəfn edəyərsiniz. Ona görə də hal-hazırda Azərbaycanda onun dəfn mərasimi keçirildi və həmçinin onun dəfnində də heykəli qoyulmuşdur. Yəni, belə sizə qaranlıq qalan bir şey varmı, ya maraqlı gələcək, nəsə kimi suallarınız var? Əlavə nə deyə bilərsiniz Lütfizadə haqqında? Yəni, öz fikirlərinizi deyə bilərsinizmi? Dinlədiniz. Yəni, onun da əlavə nə kimi fikirlər söyləyə bilərsiniz? Siz necə istəyərdiniz? Sizin yanaşma tərziniz necədir? Siz belə elm xadim tanıdığınız sözü necə hiss edirsiniz?